prodüseri istemeden öldüren kosmetologa hüküm okunur. Omba dikleştirme ameliyatı zamanı ölen kadına göre onun hekimi cezalandırılıb. TV prodüseri Kelly Mahev omba büyütme ameliyatı zamanı ölüb. Onun ölümüne sebep Donna Frances adlı kadın hekimin fərişdənsizliyidir. Belə ki, o, eBay'dan aldığı silikonu evinin zirzəmisində prodüserin ombasına inyeksiya edib. Qadının rəngi göyərib, şoka girib və qısa müddət sonra ölüb. Hadisə 2015-ci ildə New York'da baş verib. Donna Frances insan ölümünə görə həbs olunub. O, hökm oxunarkən göz yaşlarına hakim ola bilməyib. Milli Az xəbərlə bağlı fotoları təqdim edir.